Sabahınız xeyir, hörmətli tamaşaçılarımız. Yepyeni sabahda xoş gördüyü hər birinizi Bakı vaxtı ilə saat 8-dir və əgər həftə içidirsə, o deməkdir ki, bu saatda ATV ekranlarında ATV səhəri izləməyin vaxtıdır. Düz 2 saat mən Təranə Turan evinizə qonaq olacağım. Odur ki, ekrana biraz da yaxın eləşin, başlayaq. Bugün 11 ayın sultanı Ramazan ayı artıq ölkəmizə qədəm qoyub. Oruç tutan hər kəsin oruclarının qəbul olmasını arzu edirik. Saflığın, vicdanlı olmağın, ancaq xoş əməllər sahibi olmağın rəmzi dəsində Ramazan ayı. Və nəinki Ramazan ayında ilin hər ayı, hər günü xeyirxalq olmağa çalışsaq, həyatda eyni cavabla bizi mükafatlandırmış olar. Hər birinizə möhkəm iradə, güc arzu edirəm bu yolda. Yəqin ki, dəyərli izləyicilərimiz arasında oruç tutanlar var. Axşama iftara nə hazırlayacağınızı düşünürsünüz təbii ki və bu yolda biz sizə yardımcı olmaq istəyirik. Daha doğrusu Günay xanım yardımcı olacaq. Mən dünən qeyd etdim ki, Günay xanım bir böyük toyuqdan düz 5 yemək hazırlayır. Bu çox sərfəli də əslində və qənaətlidir, həm də doyumludur. Dünən bizə həmin toyuqdan birinci menyusunu təqdim etdi. Hər gün birini təqdim edəcək bizə. İspanaq şorbası idi bu. İkinci menyunu isə biz hazırda izləyəcəyik. Əgər siz hər hansı bir yaxınınızı iftar süfrəsi açıb qonaq olaraq dəvət etmək istəyirsinizsə, bax, bu menyular sizin üçün çox sərfəli ola bilər. Odur ki, dəyərli izləyiciləriniz, diqqətiniz ekranlarda olsun və bəlkə bu menyu sizin üçün uyğun oldu və elə axşam öz süfrənizdə, süfrənizə yeməklər arasına əlavə edə bilərsiniz. İzləyək. Salam, söz verdiyim kimi bir toyuqdan 5 fərqli reseptin ikincisi ilə bugün qarşınızdayam. Bu, kələmli, toyuqlu piroqdur. Və bu piroqda istifadə etdiyim əti dünən bişirdiyim ispanaq şorbasındakı sümüklərin üzərindən almışam. Əvvəlcə tavada yağda bir qədər soğanı qızardırıq. Daha sonra kələmi nazi-nazi doğrayıb soğanın üzərinə əlavə edirik. Zövqümüzə görə ədviyyatlar vururuq. Mən duz, istiot və sarı kökdən istifadə etdim. Kələm bir qədər bişəndən sonra üzərinə toyuğu əlavə edib qarışdırıb, 5 dəqiqə bişirdikdən sonra söndürüb soyumağa qoyuruq. Xəmri hazırlayaq. 3 ədəd yumurtanı yarım çay qaşığı duzla qarışdırıb köpürdürük. Bura 1 stəkan qatığa soda və ya qabartma tozu əlavə edib qatırıq və yenə də mikserlə qarışdırırıq. Unu elədikdən sonra qarışdırmağa davam edirik. Bişmə qabını əvvəlcə yağlayırıq. Xəmirin bir hissəsini bura əlavə edib, artıq soyumuş içliyi bərabər şəkildə hər tərəfinə yayırıq. Üzərini xəmirlə örtüb, 180 dərəcəli sobada altı üstü qızarana və içi bişənə qədər bişiririk. Və salam, siz də hazırlayın, nuş olsun. Bəli, Ramazan ayı yetişib, oruç tutanlar düzgün qidalanma ilə bağlı məlumatlı olmalıdırlar ki, oruç tutarkən sağlamlıqlarına zərər vermiş olmasınlar. Hansı qidalardan və hansı formada istifadə etməliyik, xüsusilə pandemiya dövründə immun sisteminin zəifləməsinin qarşısını necə ala bilərik? Bütün bu suallarımıza qonağımızla cavab tapacaq. Qonağımız dietoloq İlqar Şamilovdur. Xoş gəlmişsiniz, sabahınız xeyirli olsun. Artıq Ramazan ayı yetişib və biz də tamaşaçılarımıza faydalı olmaq üçün düşündük ki, dietoloq öz məsləhətlərini versin ki, bax, həm pandemiya dövrüdür, həm də Ramazan ayı və biz çalışmalıyıq ki, immun sistemimizi güclü saxlayaq, möhkəm saxlayaq. Və elə birinci sualım ondan ibarətdir ki, oruç tutarkən immun sistemimizdə dəyişiklik ola bilərmi? Əgər ki, təbii ki, biz istər imsaqda, istər iftarda, yəni sağlam qidalanmasaq və qida rasionumuza doğru fikir verilməsək, immun sistemimiz zəifləmiş və nəticədə müxtəlif xəstəliklərə biz yoluxa bilərik. Həmçində bu pandemiya dövründə koronavirus vaxtı çox diqqət edəcəyimiz məqamlardır. Yəni, imsaq və iftar menyularının ətrafı danışaraq biz immun sistemimizi möhkəmləndirə bilərik. Elə onda başlayaq, Ramazan ayında düzgün qidalanma necə olmalıdır? Ramazan ayında birinci ən önəmli məsələ onu qeyd etmək istəyirəm ki, haradasa bir 15-16 saat orqanizm ac və susuz qalır və yerdə qalan çox az bir vaxt ərzində biz istər qidamızla, istər su ehtiyatımızı biz təmin eləməliyik. Ona görə də imsaqa mütləq formada qalxmalı, iftarda isə doğru şəkildə və mərhələli formada qidalanmalıyıq. Bəzi insanlar düşünür və səhv edirlər ki, mən artıq iftar eləyirəm, axşam yeməyində sonra belə ara öyünü istifadə edirəm və yatıram səhər, yəni heç bir imsaqı durmuram, bu məni kifayət qədər saxlayır. Bir müddət sonra mənim bir problemlər əmələ gətirə bilər orqanizmdə, qəbizlikdən tutmuş
eyni zamanda immun sistemi zayıflamayla ve beden dehidratasiya, yani su itirdiği zamanda bir çox belə deyik, metabolik problemler de yarada bilir. Pandemiya dövrüdür ve müəyyən təbii qidalar var ki, insanlar ondan daha çox istifadə edirlər. Yəni onun faydasını bildikleri üçün çox istifadə etdikdə də zərəri olur. Bu hansı qidalar ola bilər? Məsəl üçün zəncəfili bilirəm ki, hazırda hər kəs istifadə edir, amma çox istifadəsi də yəqin ki, zərərlidir. Bu hansı qidalardır ki, biz ondan normasında istifadə edirik, hansının məhdudiyyəti yoxdur biz çox? Əslində insan orqanizmi bir bütün olaraq biz baxmalıyıq. Yəni tək bir zəncəfildən, soğandan və ya da sarımsaqdan məsələn darçından yapışaraq biz bu çoxlu istifadə eləsək immun sistemimizi möhkəmləndirəcək deyə bir şey yoxdur. Bütün olaraq baxsaq, qida əlavəsi kimi, qida belə yaxşı sağlam qidalanma rasionumuzu əlavə olaraq istifadə eləmək olar. Yəni artıq istifadəsində bir çox problemlər yarada bilər. Artıq bir ildir pandemiya dövrüdür və bir il ərzində bu zəncəfil öz belə deyək aktuallığını qorumağa davam elədi. Yəni zəncəfilli çay, zəncəfilli su belə istifadə edərək qismən də olsa metabolizmamızı yaxşılaşdıra bilərik. Yəni. Başqa hansı faydalar var zəncəfilin? Zəncəfilin bundan başqa faydaları var. Əgər biz onu 1001 dəfə dəvə adlandırırsa. 1001 dəfə bəli istifadə edirik, amma doğru istifadə olunarsa, doğru miqdarda, yəni istər dəri sağlamlığı olsun, istər mədə bağırsaq sistemi olsun, istər immun sistemini möhkəmləndirməyi yardımcı vasitə olsun. Birbaşa deyil də dolayı vasitə yolla yardımcı vasitə ola bilər yəni zəncəfil. Aha. Bir də ki, immun sistemini gücləndirən qidalar var ki, bəlkə oruc tutan insanlar həmin qidalardan daha çox istifadə etməlidir hazırda. Hansı qidalar deyə bilərik biz onlar arasında? Əsasən mövsümü qidalar üstünlük verilməlidir. İstər meyvə və tərəvəzlər. Niyə burada meyvə və tərəvəzlərdən başlayalım? Çünki vitamin və mineral deposudur. Eyni zamanda liflə zəngindir. Lif bizim mədə-bağırsaq sistemimizin normal və doğru işləməyinə belə deyək, yardımcı bir vasitədir. Dediyim kimi 15-16 saatlıq bir aclıq zamanında orqanizmə su da daxil olmur deyə istər-istəməz müəyyən bir müddət sonra mədə bağırsaq sistemində biraz problemlər əmələ gəlir və qəbzdə qədər gətirib çıxarda bilir. Ona görə istər biz imsakda, istər iftarda mərhələli formada və miqdarına diqqət edərək meyvə tərəvəzə üstünlük verməliyik. Bundan başqa zülal zəngini qidalanmalıyıq. Çünki biz Ramazan ayında istəmirik əzələ kütləmizi itirək. Əzələ kütləsi itkisi bizə həmçinin də immun sistemimizin zəifləməyinə səbəb ola bilər. Yəni qidalanmada 3 makroelement var. Hansı ki bunlar yağlardır, xeyirli yağlar, eyni zamanda karbonhidratlar və zülallara doğru şəkildə yer verməliyik. Bir də bəzən oruç tutan insanlar bir qism insanlar deyirlər ki, mən oruç tutanda arıqladım, digərləri deyir artıq çəki aldım. Yəni bu nə ilə bağlıdır? Bu tamamilə individualdır. Təbii ki, biz pasientlərlə danışdığımız zaman nəyə fikir veririk? Bir çox səhvlərə yol verirlər, əsasən iftarda. Yəni 15-16 saatlıq aclıq zamanı iftarda birdən-birə böyük həcmdə və böyük kalorajlı, kalorili qidalar qəbul olunur və istər-istəməz qidadan sonra müəyyən bir yuxu vəziyyəti yaranır ki, və yatırlar həmin iftardan sonra. Və həmin bu, belə deyək, davamlı formada olduğu zaman artıq çəki yaranma səbəbləri olur. İftarda əgər doğru qidalanarsaq, imsaka vaxtında durub yenə sağlam bir rasion tərtib edərsək, hətta çəki verə bilərik, yəni sağlam qidalanaraq və ya çəkimizi qoruya bilərik. Dolayısıyla iftarda çox duzlu və yağlı qidalar, xəmir, xörəkləri, yəni tərkibində enerji dəyəri yüksək olan zərərli qidalardan biz uzaqlaşdırmalıyıq. Bəs hansı xəstəliyi olan insanlar oruc tutmamalıdır? Əslində çox önəmli bir mövzuya toxundunuz və sual verdiniz. Çünki burada bəzi məlumatsız olurlar və bu bəli, oradan da sağlamlar. Önəmli olan şəkərli diabet xəstələri, eyni zamanda yəni, tiroid, yəni zob xəstəlikləri olan insanlar, yanaşı kardiovaskulyar, yəni ürək qanlama sistemi xəstəliyi olan insanlarda biz bir mənalı formada öz həkimlərlə məsləhətləşib, əgər həkimlər okey verərsə, yəni sağlamlıqlarına bir ziyan olmazsa oruc tutmağın, o zaman diqqətli olmaqlarını dəvət edirik. Bir də ki, qeyd edirlər ki, ümumiyyətlə meyvəni axşam saatlarında yemək qadağa edirlər, çünki şəkər, artıq şəkər qəbuludur. Bu məsələyə necə yanaşırsınız və oruç tuturlarsa təbii ki, artıq iftara açdıqdan sonra meyvə yemək axşam saatlarına düşür. Bu necə olur, bu necə tənzimləmək olar? Əslində şəkərə bir başqa bir prizmadan baxaq. Düşündüyümüz şəkər, belə deyək, istər süfrə şəkəri olsun, istər meyvə şəkəri, fruktoz olsun və digər şəkərlər olsun. Onların hamısının son parçalanan məhsulu qlukozadır. Tutaq ki, fruktoza və yaxud da saxaroza bu qlukoza molekullarının zəncirvari birləşməsindən əmələ gəlib. Yəni, bir meyvənin tərkibində olan fruktozanı biz həzm etmək üçün müəyyən bir zamana ehtiyacımız var. Çünki
fruktoza şəkəri qaraciyərdə metabolizm olunur və axşam saatlarında doğru buyurulub ki, 9-10'dan sonra yemək çox da məsləhət deyil, amma düşünsək ki, biz Ramazan ayı boyunca istər meyvələri, istər tərəvəzləri rasionumuza əlavə edib immun sistemimizi möhkəmləndirmək istəyiriksə, miqdarına diqqət edərək iftardan 1 saat yarım, 1 saat sonra bir porsiya meyvə yiyə bilərik, miqdarına diqqət edərək. Əgər yox, qaraciyər problemləri varsa və yaxud da şəkərlə bağlı problemlər varsa, meyvə deyil də tərəvəz yiyə bilərik. Yəni, düşünməyək ki, biz tərəvəz yediyimiz zaman vitamin və minerallardan əksik qidalanmış oluruq. Adi bir misal verə bilərəm. Məsələn, bir ədəd portağalın tərkibindəki S vitamini, bir ədəd qırmızı şirin biberin tərkibindəki S vitaminindən 3 qat daha azdır. Yani 70 mg eğer portakalın tərkibində S vitamini varsa, 210 mg ise kırmızı şirin biberdir. Ama insanlar daha çok S vitamini deyəndə ya portakal, ya da limon, ya da bəli kivi. Əslində biz yani tərəvəzlərin xeyirli gücündən faydalansaq, böyle immun sistemimizə dəstəkləmiş olaraq. Əslində məlumatlı olmaq lazımdır hansı tərəvəzdə və yaxud hansı qidada. Müasir dövrdə internet dövrüdür. Yəni S vitamini zəngini qidalar, glikemik indeksi düşük qidalar, artıq yəni hamısını biz axtarış edib vaxt tapa bilərik. Bir də ki dünyada dietoloqlar ümumiyyətlə qeyd eləyirlər ki, meyvəni bütöv şəkildə yemək daha məsləhətlidir, nəinki şirəsini sıxmaq. Amma əvvəllər qeyd eləyirdilər ki, mütləq məsəl qan azlığından əziyyət çəkənlər meyvə şirələri alma tərəvəzlərdən çuğundur, kök çəkib içirdilər, suyunu sıxıb. Bəs bu əslində doğru bilinən səhvlərdən, doğru bilinən səhvlərdən bir də nədir? Qan azlığı varsa, məsələn, zonada yetişən, Azərbaycanda yetişən bir qızıl əhmədə alması növü var ki, onu kilolarla yiyin, sanki qan artacaq, amma bu yanlış bir məlumatdır. Düşünün ki, biz almanı kəsdik və qoyduq bir kənara, bir dəqiqə ərzində qaraldı. Bu qaralma əslində almanın tərkibindəki dəmirin çoxluğundan deyil. Orada polifenol oksidaza fermentindən reaksiya girir oksigen və alman rəngində qaralma baş verir. Dolayısıyla alma deyil də ən yaxşı sorula bilən dəmir qırmızı ətin tərkibindədir. Şirəni niyə məsləhət bilmirik? Şirə istifadə olunan zaman düşünün ki, bir fincan biz alma şirəsi çəkiriksə, ora ən azı 4 alma gedir, 3 alma gedir. Dolayısıyla 3-4 almanı biz bir anda, yəni bir 30 saniyə ərzində bədənimizə qəbul etmiş oluruq və dəfələrlə artıq şəkər qəbul etmiş oluruq orqanizmə. Və həmin qəbul olunan şəkər ani olaraq qanda qalxır, yəni qlukoza miqdarını qaldırır. Amma biz almanı bütöv formada yesək, yəni qabığından, sellyozanı yemiş olsaq, həmin qabığı lifi imkan vermir həmin qlukozanı, qan şəkərini ani qaldırsın və dalğalanaraq qaldırır. Dolayısıyla bizə də fayda vermiş olur. Bir də meyvələrin qabığını kənara atanlar var. Ən böyük yanlışlar bunlar. Bəli, mən də heç sevmirəm əslində. Kimi görürəm ki, qabığını soyur, doğrudan da əslində qabığı ilə bərabər yeyilməli. Qabığı ilə bəli, bir də pandemiya dövründə dieta saxlayanlar oldu. Elə həmin insanlarda da immun sisteminin zəifləməsi müşahidə olundu. Elə biz ətrafda da görürük. Bu dövrdə dieta saxlayanlara hansı məsləhətlər verərdiniz? Verilişin başlanğıcında dediyim kimi, yəni istər diet saxlamaq əslində diet özü sağlam qidalanma və sağlam həyat tərzi deməkdir. Yəni diet saxlayıb, yəni ki, arıqlamaq istəyənləri nəzərdə tutursunuz. Sağlam şəkildə dieta dediğim bir gibi, fizik aktivliklerine az da olsa dikkat ederek, eyni zamanda iftar ve sahur menülerinden danıştık. Bir misal da verir en azından tamaşaçılara ki, iftarda ne yiyebilirler, sahurda ne yiyebilirler. Doğru dikkat ederek kilolarını da koruya bilirler, kilo da verebilirler, artık çekid alabilirler hatta. Yani dolayısıyla doğru bir menü, doğru bir miqdarda təyin olunarsa eğer. Bəs biz suyu necə qəbul etməli? Yemək zamanında mı su qəbul olmalıdır, yeməkdən sonra mı? Ümumiyyətlə su olmamalıdır. Bax, su olmalıdır, su mütləqdir. Yəni, susuz həyat mümkün deyil və düşünün ki, orqanizmimizin böyük bir hissəsi sudan ibarətdir, bizim mayədən ibarətdir orqanizm. İmsaqdan başlayaq, imsaq olunduğu müddətdə olunduqdan sonra ən azı 3-4 fincan su istifadə olunmalıdır. Biz düşünməyək ki, 0-4-30'da artıq bitir imsakımız, 0-4-25'də qalxaq, tez 5 dəqiqə nəsə yiyən yataq, xeyr. Özünüzə bir zaman ayırmalısınız səhərdinizdən, 15-20 dəqiqə ərzində. Eyni zamanda da iftarda. İftarda ən birinci su, ən azından 2 xurma və yaxud da xurma yoxdursa, quru qayısı, yəni hansısa bir quru meyvələrdən istifadə edərək orucunuzu açırsınız. Daha sonra mərhələli formada, ilıq formada şorba, yarım kəsə istifadə olunmalıdır, bir dilim çörə istifadə oluna bilər yanında və şorbadan sonra ən azı bir fasilə verilməlidir 5-10 dəqiqə. Çünki düşün, 16 saat bədən az qalıb və dolayısıyla
birdən-birə artıq kalorajlı və xəmir xörəkləri biz bədənə daxil edərsək, yiyərsək, nələr baş verə bilər? Fasilədən sonra yenə makroelementlər dedik az öncə, zülal dedik, karbonhidrat dedik, yağ dedik. Kiçik bir salat, üzərinə zeytinyağlı, mövsümü tərəvəzlərdən ibarət. Eyni zamanda ət məhsulu, istər balıq olsun, istər toyuq, istər qırmızı ət olsun, sadəcə qızartmırıq. Bunu sobada bişirə bilərik, bunu suda qaynada bilərik, bunu xüsusi buxar aparatlarında hazırlaya bilərik və yanında qarınca olaraq eyni zamanda bu düyü istifadə oluna bilər, bulqur istifadə oluna bilər, qarabaşaq istifadə oluna bilər. Sadəcə miqdarına diqqət eləməliyik. Düşünün ki, 3 yemək qaşığı bişmiş halda qarabaşaq və yaxud da bulqur bir dilim çörəyə bərabərdir. Yəni, insan var ki, çörəkdən tamamilə imtina edib, amma oturur iftarda bir boş qap qabağına düyü qoyur, yiyir ki, bəs mən diyetdəyəm, çörəkdən imtina etmişəm. Bu qədəri kifayətdir. Əslində, böyük bir yanlışdır bu da. Yəni, hər bir nemətdən biz doğru şəkildə faydalanmalıyıq. Bəli, təşəkkür edirəm mən sizə. Doğrudan da faydalı məlumatlar verdiyi tamaşaçılarımıza düşünürəm ki, yararlanacaqlar. Çox sağ olun, dəvətinizi qəbul edib gəldiyiniz üçün. Uğurlar arzu edirəm sizə və tamaşaçılarımıza xatırlatmaq istəyirəm ki, qonağımız dietoloq İlqar Şamilov idi. Dəyərli izləyicilərimiz, biz isə davam edirik. Az sonra yenidən birlikdə olacağıq. Bu il Ramazan ayında həc ziyarətinə gedə bilməyən zəvvarlar hansı ayinlərin icrası ilə savab sahibi ola bilərlər? Davam edirik, əziz izləyicilərimiz. Qeyd etdiyimiz kimi, bugün müqəddəs Ramazan ayının birinci günüdür. 11 ayın sultanı olan Ramazan ayı insanları bərabərliyə, birliyə, qardaşlığa, mərhəmətə dəvət edir. Bəs bu ayın fəziləti nədir? Xüsusilə nələrə biz diqqət etməliyik? İndi öyrənəcəyik. Müsəlman dünyasında Ramazan ayı ən fəzilətli aylardan sayılır. Onu 11 ayın sultanı adlandırırlar. Mübarək ayın tarixi hicri təqvimlə 2-ci ildən, miladi təqvimlə isə 623-cü ildən başlayır. Ramazan ayı ərzində insanlar oruç tutaraq nəfsinə hakim olmağı, mərhəməti öyrənir. İlahiyyatçı Hacı Şahin Həsənli deyir ki, bu ay bizə yardımlaşmanı, yoxsulun halından anlamanı aşılayır. Ramazan ayında oruç tutan insanlar təbii olaraq başqaları ilə həmdərd olur. Ramazan ayı bizə xatırladır ki, biz ictimai varlığıq, cəmiyyətdə digər insanlar var, onlarla yardımlaşmalıyıq. Hədislərdə qeyd olunur ki, oruc ona görə vacib edildi ki, zəngin insanlar yoxsullardan xəbərdar olsunlar. Yəni, Ramazan ayı bu kimi hissləri insanlara aşılayır deyə Allahın ən sevdiyi aydır və bu Ramazan ayında bəşəriyyətə Tanrının son sözü olan Quran-ı Kərim nazir olub. İnsanlar daha çox elmlənməyə, mütaliə etməyə, xeyir işlər görməyə çalışmalıdırlar mübarək Ramazan ayında. Artıq ikinci ildir ki, ölkəmizdə pandemiyaya görə həc ziyarəti tam icra olunmur. Ötən il virus səbəbindən xarici ölkələrə səfər qadağası qoyuldu. Bu il isə yalnız vaksin olunan insanların həc ziyarətinə gedə biləcəyi deyilir. Hacı Şahin bildirir ki, qoyulan məhdudiyyətlər dinimizin göstərişlərinə uyğundur. Çünki dinimiz də bizə deyir ki, əgər yolda təhlükə varsa, xəstəlik riski varsa, insan həcc ziyarətindən çəkinməlidir. Və bu il mən tövsiyə edərdim ki, ikinci, üçüncü il həccə getməyə hazırlaşan insanlar bu imkandan məhrum olduqları üçün həmin vəsaiti xeyriyyə məqsədləri üçün yönəldə bilərlər, yoxsul insanlara yardım edə bilərlər. Xüsusilə pandemiya dövründə bir sıra ailələrin maddi durumu kəskin pisləşib, mənfi təsiri olub bu pandemiyanın. İnsanlar yardımlaşmaya diqqət et. Ərzaq yardımı ilə hər hansı bir vasitələrlə həmin vəsaiti bu xeyriyyə işlərinə istiqamətləndirmək çox gözəl olar. Rəhmət və bərəkət dolu Ramazan ayında oruç tutmaq təkcə ac qalmaq deyil. İnsanlar beləcə pis əməllərdən uzaqlaşır, sahib olduqları nimətə şükür etməyi, cəmiyyətə qarşı daha həssas davranmağı öyrənirlər. Allah tutduğunuz orucları, etdiyiniz niyyətləri qəbul etsin. Əkbər Allahverdi, Rahil Bəhluzadə, Bəxtiyar Məcidli, ATV Səhər. Bakıda keçiriləcək futbol üzrə Avropa çempionatında iştirak etmək istəyən azərkeşlər hansı qaydalara əməl etməlidirlər? Bəli, biz davam edirik, dəyərli izləyicilərimiz. Artıq verilişimizi həftənin ilk günündən izləyənlər bilirlər ki, bu həftənin ulduz qonağı Şeron qrupu olacaq. Bəli, Rüstəm, Kəbir və Əli 5-ci gün, həftənin cümə günü studiyamızda sizin onlara ünvanladığınız sualları cavablandıracaq. Təbii ki, artıq qaydaları da bilirsiniz, hansı suallar olur onlar. Sizin onlara ünvanladığınız və ulduza 5 sual insta ATV.səhər və ATV Səhər Facebook səhifəsində
bu postun şərh bölməsində sizin onlara ünvanladığınız suallar içərisindən 5 sualı seçib bu studiyada efirimizdə cavablandıracaqlar. Daha sonra həmin suallar içərisindən yalnız birini seçib qalib elan edib və ən önəmlisi də onların şəxsi hədiyyəsini həmin izləyiciyə təqdim etmiş olacaqlar. Dəyərli izləyicilərimiz, odur ki, aktiv olun, maraqlı, qeyri-adi suallar ünvanlayın ki, sizin suallarınız məhz ATV ekranlarında səsləndirilsin və hədiyən ilə siz qazanmış olun. Uğurlar arzu edirəm bütün izləyicilərimizə və diqqətinizə çatdırmaq istəyirəm ki, mütləq şəkildə bu postun şərh bölməsinə göndərin ki, yazın ki, biz oradan seçə bilək, şəxsi mesaj bölməsində olmasın, zəhmət olmasa bizim şəxsi Instagram səhifələrimizə və yaxud da digər postların şərh bölməsinə yazmamağınızı xahiş edirəm. Bu sizin üçün də faydalıdır, çünki siz bu oyundan kənarda olmuş olursunuz. Bəli, növbədə nə var? Daimi izləyicilərimiz artıq bilirlər. Efirimizin bu anında göydəki ulduzların bizə, yəni ki, 12 bürcü nümayəndələrinə məsləhətləri var. Astroloji proqnozları izləyək. Daha sonra studiyamızda yenidən görüşəcəyik. Qoç, az işləyin. Bugün yalnız ən aktual işlərlə məşğul olmağa dəyər. Tez-tez adi hesablamalarda səhvə yol verə bilərsiniz. Bu, cüzi olsa da xoşa gəlməz maliyyə etkisinə yol aça bilər. Bəd xəbər almaq ehtimalı da var. Tərəfdaşlar öz vədlərinə xilaf çıxacaq. Buğa, uğurlu təsadüflər olacaq. İşlə bağlı maraqlı təkliflər gözlənilir. Günün emosional mənzərəsi sabitdir. Gözlənilməz sevgi ətrafı da istisna deyil. Bugün bacarıqlarınızı və maddi vəziyyətinizi düz qiymətləndirə bilməmə ehtimalınız var. Əkizlər, darıxdırıcı işləri bitirmək lazımdır. Təəssüf ki, köməksizsiz, müttəfiqlər öz işləri ilə məşğuldular. Rəhbərliklə aranızda xırda fikir ayrılığı var, kiçik bazarlıq etmək olar. İdmanla məşğul olmaq üçün məhsuldar gündür. Xərçəng, bugün bədxahlar sizə qibdə edəcək. Təxribatlara uymayın, mühüm qərarlar qəbul etməyin. Əgər çətin vəziyyət yaranarsa, kömək üçün nüfuzlu insana müraciət etmək lazımdır. Heç bir səbəb olmadan əsəbləşməyin. Günün ikinci yarısında yüngül nasazlıq gözlənilir. Şir, uğurlu gündür. Nəzakət, təmkinlilik münaqişələrin qarşısını almağa kömək edəcək. Sizə əziz olan insanlarla yaxşı münasibəti qorumaq lazımdır. Müəyyən vaxt keçəcək və uğurlu ünsiyyət qurmağın yolları aydın olacaq. Qız, sevdiyiniz insanla aranızda fikir ayrılığı yoxdur. Ancaq yeni tanışlarla ünsiyyətdə ehtiyatlı olmaq lazımdır. Çünki onlar öz maraqları üçün sizdən istifadə edə bilərlər. Potensialınız yüksəkdir, problemlərdən qorxmaq lazım deyil. Tərəzi, işgüzar fəallığınız aşağıdır. Bugün mühüm danışıqlar aparmaq, insanlarla görüşmək arzu olunan deyil. Maliyyə etkisi təhlükəsi var. Şəxsi münasibətlərdə də vəziyyət yaxşı deyil. Adi məsələlərə görə mübahisə yaranacaq. Əqrəb, yeni işə başlamaq üçün uyğun gün deyil. Adi bir məşğuliyyət daha yaxşıdır. Köhnə tanışlar məmnuniyyətlə kömək edirlər. İnvestisiyalar böyük bazarlıq etmək arzu olunmazdır. Gün maraqlı tanışlıq vəd edir. Axşam saatları romantik görüş üçün münasibdir. Oxatan, gözlənilməz işgüzar təkliflər çox cəlbedici olacaq. Düşünməyə dəyər, bugün aşiq oxatanlara sevinc gətirəcək. Bürcün tənha nümayəndələrinin həyatında da yaxşılığa doğru dəyişikliklər baş verə bilər. Səfər uğurlu olacaq, hətta uzun yol sizi yormayacaq. Oğlaq, maliyyə ilə bağlı danışıqları vacib işi təxirə salmaq yaxşı olardı. Bundan əvvəl başladığınız işləri bitirməlisiniz. Şəxsi münasibətlərdə təşəbbüskar olun, intuisiyanıza qulaq asın. Dolça, həyat potensialı aşağıdır. Maliyyə və peşəkar məsələləri məsləkdaşlarla müzakirə etmək olar, lakin qəti qərar qəbul etməyə tələsməyin. Gözlənilməz qonaqların gəlişi sizi şad edəcək. Günün ikinci yarısı maraqlı keçəcək. Balıqlar, işlə bağlı mühüm qərarlar qəbul etməyə dəyməz, aldana bilərsiniz. Rəhbərliklə aranızda ciddi fikir ayrılığı istisna olunmur. Hansısa şayədən zərər çəkə bilərsiniz. Şəxsi xarakterli, xoşa gəlməz sürprizlərdən qorxmaq lazım deyil. Günün ikinci yarısı dostlarla ünsiyyət məsləhətdir.
Bəli, bizi izləyən əziz tamaşaçılarımız arasında fast food sevənlər əminik ki var. Biz elə sizi düşünərək bu həftənin hədiyyəsini Black Star Burger'dan etmişik. Black Star Burger'dan möhtəşəm, ləzzətli burgerlər əldə etmək istəyirsinizsə, yalnız və yalnız bir şərtimizə əməl etməyinizi xahiş edəcəyik. O da ki, sualımızı, sizə ünvanlayacağımız sualımıza düzgün cavab verməklə əlbəttə ki, Instagram ATV.sər Instagram səhifəsi və ATV Sər Facebook səhifəsində sualımız var. Postunun şərh bölməsində sizə ünvanlayacağımız sualı düzgün cavabı ünvanlayın, göndərin bizə və bizdən Black Star Burger'dən hədiyəni məhz siz əldə etmiş olun, əziz izləyicilərimiz. Sualımız elə yeməklə bağlıdır və çoxlarının sevdiyi salatla bağlıdır əslində. Və demək olar ki, hər bayram, elə bayram və yaxud da adi günlərdə hər birimizin süfrəsini bəzir bu salat. Amma bəlkə də çoxlarınız onun əsl adını bilmirsiniz. Bilənlər varsa bizə bugün göndərəcəklər və bizə görəcəyik artıq nə qədər insan bu salatın, bu sevimli salatımızın adını dəqiq bilir. Bu salat paytaxt salatıdır. Və mənim sualım isə ondan ibarətdir ki, paytaxt salatının əsl adı nədir? Düzgün cavabı ATV.səhər və ATV.səhər Instagram səhifəsində sualımızla bağlı postun şərh bölməsinə göndərin və efirimizin sonunda sizə qalibi mən elan edəcəm və hədiyəni təqdim etmiş olacağım. Uğurlar arzu edirəm hər birinizə. Siz sualımıza düzgün cavabları ünvanlayın. Hazırda isə bəlkə gələcək verilişlərimizdə sizə sual kimi ünvanlayacağımız mövzuların cavablarını təqdim edəcəyik. Bunu vaxtilə bu vaxtı izləyərək biləcəksiniz. Hər gün dünyanın istənilən nöqtəsində hansısa maraqlı hadisə baş verir. Bəşəriyyət üçün əhəmiyyətli yeniliyin əsası qoyulur desək də, yanılmarıq əlbəttə ki. Buna günün ümumi mənzərəsinə nəzər saldıqda bir daha əmin oluruq. Elə 14 aprel tarixi də önəmli hadisələrdən yan keçməyib, izləyib agah olacaq. İkinci ilin aprelin 14-də White Star Line şirkətinə məxsus Titanic buxar gəmisi Atlantik okyanda iceberglə toquşaraq 2 saat 40 dəqiqə sonra batıb. Gəminin göyərtisindəki 1316 sərnişin və 908 heyət üzvündən yalnız 705 nəfər xilas ola bilib. 1514 nəfər həlak olub. Titanikin batması nəticəsində insan etkisinin bu qədər böyük olmasına illər boyu müxtəlif səbəblər göstərilib. Amma ən əsas səbəb gəmidə olan qayıqların sərnişinlərinin sayına hesablanmaması idi. 1991-ci ilin bu günü qalmaqallı cinayət hadisəsi ilə tarixə düşüb. Belə ki, Amsterdamda Van Gogh müzeyindən dəyəri 500 milyon dollar olan 20 əsər müəmmalı şəkildə oğurlanıb. Hər ilin bu günü Türkiyənin Kapadokya bölgəsindəki Hava Şarları Festivalı keçirilir. Dünyanın bir çox yerlərindən turistlər məhz bu tarixdə həmin əraziyə axışır. Hava Şarları Festivalı 2019-cu ilin 20 ayından bəri xüsusilə populyarlıq qazanmağa başlayıb. 1870-ci ilin bugünü ictimai-siyasi xadim, yazıcı, publisist, marifçi Nəriman Nərmanov anadan olub. Nəriman Nərmanov siyasi fəaliyyətə 1905-ci ildə Sosial Demokrat Hümmət Təşkilatında başlayıb. Azərbaycan Sovetləşməsindən sonra Respublika Hökumətinin Xalq Komissarları Şurasının sədri olub. 1922-ci ildə SSSR-nin Mərkəzi İcraiyyə Komitəsinin sədrlərindən biri seçilib. 1925-ci ildə Moskvada müəmmalı şəkildə vəfat edib. Kremlin divarları önündə dəfn edilib. 7-ci il aprelin 14-də Azərbaycanda ilk professional teatr təhsili görən qadın aktrisa, xalq artisti Fatma Qədri dünyaya gəlib. Aktrisa səhnə fəaliyyətinə 1927-ci ildə Bakı Türk İşçi Teatrında başlayıb. Fatma Qədri 1932-ci ildən Bakı Rus Dram Teatrında, 1935-ci ildən isə Dövlət Dram Teatrında müxtəlif rollar canlandırıb. Xalq artisti Vaqif, Romeo və Julieta, Otello, Aydın əsərlərində yaratdığı unudulmaz obrazlarla yadda qalıb. Teatr tənqidçisi, teatr şurnaz, əməkdar incəsənət xadimi Məryəm Əlizadə 71 yaşına qeyd edir. Məryəm Əlizadə ədəbi fəaliyyətə 1972-ci ildən Qobustan toplusunda teatr tənqidi barədə dərc olunan məqalələrlə başlayıb. Bundan sonra dövrü mətbuatda teatr tənqidinə və teatr şurnaslığa dair yazıları müntəzəm olaraq çap olunub. Əhməd Ağdamiski və Həbib bəy Mahmud bəyov kimi elm ədəbi oçəkləri unudulmaz səhnə ustaları kitabında işıq üzü görüb. Azərbaycan Yazıçılar İttifaqı Dramaturgiya Şurasının sədri kimi də fəaliyyət göstərən Məryəm Əlizadə, Cəfər Cabbarlı və Türksoyun Haldun Taner mükafatlarına layiq görülüb.
1952-ci ilin aprelin 14-də milli qəhrəman telejurnalist, publisist, şair Alı Mustafayev doğulub. Alı Mustafayev günün ekranı proqramının aparıcı əməkdaşlarından olub. 1990-cı ilin 20 yanvar hadisələri və Dağlıq Qarabağın qaynar nöqtələri ilə bağlı hazırladığı reportajlarla rəğbət qazanıb. Tanınmış jurnalist növbəti dəfə cəbhə bölgəsindən gedərkən 1991-ci ilin 20 noyabrında erməni silahlı qüvvələr tərəfindən Qarakənd səmasında vurulan bir vertolyotda həlak olub. Hərdən boş vaxt tapan kimi internetdə, sosial şəbəkələrdə qeyri-adi maraqlı hadisələr axtarıb izləməyə çalışanlar olur. Dünyada mövcud olan qeyri-adi tikillər, təəccübləndirən hadisələr, təbiətin bizə bəxş etdiyi möcüzəli məkanlar. Bir sözlə, bunları izləmək, agah olmaq, dünya görüşün formalaşmasına da müsbət təsir göstərir əlbəttə ki. Biz də belə maraqlı məlumatları toplamışıq, oradan-buradan da təqdim edirik, izləyək. Yaponiyanın Miyagi bölgəsində Jaokitsune Mura adlı kənd var. Bura türklər kəndi də deyirlər. Səbəbi bu ərazidə xoşbəxt güləriz türklərin yaşamasıdır. Burada gümüşü rəngli, platinyum və qızılı Yapon türküsü də daxil olmaqla 6 cins türkü yaşayır. Yüzdən çox şirin türkü bu yerdə məskunlaşıb. Giriş haqqı pulludur. Türkülər üçün yem əlavə 100 yenədir. Lakin buranın da öz qaydaları var. Məsələn, uşaqların bu əraziyə girməsi və türküləri əllə qidalandırması qadağandır. Yaponların bəziləri bu türkülərin mistik qüvvəsinin olduğunu düşünür. Belə ki, yerlilər onların məhsuldarlıq, firavanlıq və düyü tanrısı Inari Okami, Shinto'nun ilçiləri hesab edirlər. Ərazi açıq bölgədə yerləşir. Siz bu şirin, toppuş türkülərlə yaxın təmasda ola bilər, hətta qucağınıza götürə bilərsiniz. Lakin nəzərə alın ki, ətrafda nəzarətçilər olmur. Ona görə də hansı türküyə yaxınlaşmaq, hansını əzizləmək barədə yaxşıca düşünün. Dünyanın ən böyük və qədim piləkanlı quyusu Chand Bawori Hindistanda yerləşir. Quyu 3500 pillədən ibarətdir. İdeal simmetriya ilə tikilib və 20 metr dərinlikdədir. Chand Bawori Nikumba sülaləsindən olan kral Chandın dövründə 8-9-cu yüzillikdə inşa edilib və əsrlərlə sakinlərin su ehtiyacını ödəyib. Quyu həm də özünə məxsus mimarlıq üslubu ilə diqqəti cəlb edir. Chand Bawori dünyanın ən dərin quyusu statusunu alıb, 13 mərtəbədən ibarətdir. Quyu su ehtiyacını qarşılamaq və yağış sularını toplamaq məqsədi ilə inşa edilib. Məlumdur ki, region quraqlığı ilə məşhurdur. Bu səbəbdən də belə bir quyunun sakinlər üçün misli bərabəri yoxdur. Bundan əlavə edin isti fəsillərində insanlar sərinləmək üçün piləkanlarda otururdular. Belə ki, quyunun dərinliyində temperatur yuxarıya nisbətən 5-6 dərəcə aşağı olur. Piləkanlar çox dik və qıraqları açıq olduğundan turistlərə ehtiyatlı olmaq tapşırılır. 20-ci əsrin əvvəllərində Amerika Birləşmiş Ştatlarında uşaqları poçtla göndərirdilər. Bu xidmətin dəyəri 1 dollardan az idi və qatar qiymətindən 10 dəfə ucuz başa gəlirdi. Göndəriləcək uşağı xüsusi poçt çantasına qoyur, paltarlarına möhür vurur və nəzərdə tutulan ünvana çatdırırdılar. Yol boyu isə poçt kuryerləri uşaqların qayğısına qalırdı. ...1913-cü ilin yanvar ayında Beagle ailəsi kənd poçtu ilə övladlarının nənələrinin yanına göndərdilər. Xidmətdən istifadə onlara cəmi 15 sentə başa gəldi. Bu, poçt vasitəsilə göndərilən ilk uşaq idi. 1913-cü ildə bunu qadağan etmək istədilər və uşaqların arı, böcək, heyvan olmadığını bildirdilər. Amma yenə də valideynlər uşaqlarını poçtla göndərməyə davam edirdilər. 1914-cü ildə Amerikanın baş poçtmeysteri general Albert Sidney Berlizon poçt işçilərinə uşaq daşımağı qadağan edib. Amma buna baxmayaraq, Amerikalılar 1920-ci ilə qədər uşaqlarını məhz poçt vasitəsilə göndəriblər.
Bakıda keçiriləcək futbol üzrə Avropa Çempionatında iştirak etmək istəyən azərkeşlər hansı qaydalara əməl etməlidirlər? Qədim odlar yurdu Azərbaycanımızın zəngin mədəniyyətə sahib olması bütün dünyaya agahdır. Bu mədəniyyəti, adət-ənənələri qoruyub saxlamaq və hər zaman təbliğ etmək isə hər birimizin borcudur əlbəttə ki. Bu yöndə Mədəniyyət Nazirliyi möhtəşəm layihəyə start verir. Mədəniyyət Nazirliyi tərəfindən mədəni irsimizin qorunması, saxlanması, dünyaya təbliği istiqamətində davranış mədəniyyəti konsepsiyası hazırlanır. Hazırda layihənin ilkin mərhələsi başlanıb. Mədəni irsimizin qorunması, saxlanması Azərbaycan mədəniyyətinin dünyada təbliği, gənc nəslin Azərbaycan mədəniyyətindən, mədəni irsindən xəbərdar olması və gənclərimizin milli ruhda tərbiyəsi işində Mədəniyyət Nazirliyinin rolu yenidən gərək formalaşdırılsın. Azərbaycan Prezidenti İlham Əliyevin Mədəniyyət Naziri Anar Kərimovu qəbul edərkən səsləndirdiyi bu strateji göstərişin icrası məqsədi ilə Nazirlik tərəfindən davranış mədəniyyəti konsepsiyasının hazırlanması prosesinə başlanıb. Mədəniyyət Nazirinin müşaviri Elnur Əliyev bildirir ki, məqsəd ədəbi irsimizi, adət-ənənələri bir araya gətirərək Azərbaycan vətəndaşının davranış kodeksinə çevirməkdir. Bizim çox qədim və çox zəngin ədəbi irsimiz var, adət-ənənələrimiz var. Bizim Dədə Qorqud'dan tutmuş, Nizami Gəncəvi'dən tutmuş, ta bugünümüzə qədər böyük bir alimlərimiz var, filosoflarımız var və bunlar təbii ki, Azərbaycanın mədəni bir platformasını, bugün Azərbaycanların yaşadığı mədəniyyəti, mədəniyyət dəyərlərin formalaşmasında müstəsna rol oynuyor və bizim də məqsədimiz bu dəyərləri bir araya gətirmək, onları elmi yanaşmayla, bugünkü müasirliyimizə uyğunlaşdırmaq və nəticə etibarilə də cəmiyyətdə Azərbaycan vətəndaşının özünə rəhbər tutacaq dəyərləri bir kodeksin demək olar ki, yaratmaq. Bu prosesin ilkin mərhələsi olaraq ictimai rəyin öyrənilməsi məqsədi ilə sorğu keçirilir. Səbəb gənclərə milli mənəvi dəyərlərin aşılanması, milli ruhda tərbiyə edilməsi və milli mənsubiyyətimizin qorunmasına töhfə verməkdir. Bilirsiniz ki, bizim çox maraqlı, zəngin, tarixin süzgəcindən keçmiş və tarixi dəyərlərimizin kristalizasiyası olan bir bayrağımız var, üç rəngli bayrağımız var və biz hər bir Azərbaycan vətəndaşı kimi də bu bayrağı fəxr edirik. Və bizim də məqsədimiz bu bayrağı daha əlçatlan edək dəyər baxımından. Bu bayrağın daşıdığı məna və dəyərləri açıqlamaqdır. Məqsədimiz odur ki, bu Azərbaycan rənglərinin, Azərbaycanın bayrağının rənglərini ehtiva edən dəyərləri bir-bir araşdırmaq elmi cəhətdən. Və bunun da üç mərhələdən ibarət bir proses kimi görürük. İlkin proses sorğudur. Biz bir artıq kampaniyaya başlamışıq. İlkin olaraq keçiriləcək sorğu vasitəsilə vətəndaşların milli və bəşəri dəyərlər haqqındakı fikirləri öyrəniləcək. Həmin dəyərlərin cəmiyyətdə mənimsənilməsi, qiymətləndirilməsi və insanların gündəlik həyatlarına olan təsiri ilə bağlı məlumatlar əldə ediləcək. Sorğudan əldə olunan informasiyalar milli mənəvi dəyərlərə yanaşmanın müəyyənləşdirilməsi və vahid bir konsepsiyanın hazırlanmasında mühüm mərhələdir. Sorğu artıq Mədəniyyət Nazirliyinin web sitəsində var və müxtəlif sosial medialarda bu link tapa bilərsiniz, həm Facebook, həm digər Mədəniyyət Nazirliyinin rəsmi media səhifələrində və bu bir ay ərzində davam edən bir sorğudur. Yəni, fürsətdən istifadə edərək də mən istəyərdim cəmiyyətimizi, vətəndaşlarımızı bu sorğuda çox fəal iştirak çağırıram, çünki bu bizim Mədəniyyət Nazirinin bir layihəsi deyil, izah etdiyimiz kimi bu cəmiyyətin vacib bir layihəsi kimi biz bunu görürük və biz deyərdik ki, cəmiyyət də buna bu sorğu vasitəsilə də davranış mədəniyyəti konsepsiyasına sahib çıxsınlar. Sorğuda iştirak 18 yaşdan yuxarı nəzərə tutulur. Konsepsiyanın ilkin mərhələsi olan sorğu müddəti bitdikdən sonra verilən cavablardan irəli gələrək davranış mədəniyyəti konsepsiyası layihəsinin hazırlanması nəzərdə tutulur. Ülviyə Qarayeva, Azər Nağıyev, ATV Səhər. ATV
ATV Səhər studiyasından xoş gördük hər birinizi, dəyərli izləyicilərimiz. Hər zaman xoş əhvalda görmək arzusundayıq sizi. Buna görə də hər gün koronavirus bəlasından qorunmağınızı tövsiyə edirik. Yenidən son sutkanın statistikasına nəzər salaq. Azərbaycanda son sutkada koronavirus infeksiyasına 2457 yeni yoluxma faktı qeydə alınıb. 2002 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Son sutkada təəssüflər olsun ki, 34 nəfər COVID-19-dan vəfat edib. Yenə də deyək ki, məsuliyyətli olun ki, hər zaman sağlam olasınız, bədəniniz sağlam olsun ki, ruhunuz da hər zaman pozitivə köklənə bilsin. Enerjiniz daima yüksək olsun. Elə enerjidən danışmışkən, növbəti mövzumuzu diqqətinizə çatdırmaq istəyirəm. Bu, bioenerji ilə bağlıdır. Hər birimizin daxilində həmin qüvvə mövcuddur. Əslində, yaşadığımız həyat özü enerji ilə doludur və bu enerjini insanlarla, yəni bizlərlə bölüşür və buna bioenerji deyilir. Bəs biz insanların da xəbəri olmadan sahib olduğu bioenerji nədir və necə istifadə olunur, bunu indi biləcəyik. Gündəlik həyatımızda kiməsə təsəlli vermək istəyəndə başını və ya yanağını sığallayırıq. Yaxınlarımızı səfərə və ya hər hansı bir iş dalınca yola salanda əllərini sıxıb uğur diləyirik, yaxud qucaqlaşırıq. Bununla qarşımızdakı şəxsə müsbət enerjimizi ötürərək rahatlıq veririk. Bioenerji hər bir insanın sahibi olduğu daxili gücdür. Lakin bunu idarə etməyi hər kəs bacarmır. Enerji, ruh, zehin, bədən üçlüyündən meydana gəlir. Ona görə də bioenerji ilə bir çox xəstəliyə çarə olmaq mümkündür. Hər bir insanda bioenerji vardır və hər bir insan öz bioenerjisini istifadə edə bilər, özünə və başqalarına bu işdə yardımcı ola bilər. Məsələn, örnək göstərə bilərəm ki, hətta uşaqlığımızdan biz bir başımız bir yer deyərkən həmən əlimizi həmən ağır noktasına qoyub, özümüz də bilmədən əlimizdə olan enerjidən həmən ağrılarımızı keçiririk. Bəzən mədəmizə bir ağrı baş verir, qarnımızda əlimizi tutub, oradan gələn istilik enerji ilə rahatlandıqdan sonra özümüzə gəlirik. Mütəxəssis deyir ki, bioenerjini düzgün istifadə edənlər bu bacarıqla bir çox xəstəliklərə də dərman ola bilər. Amma təbii ki, bunun riskli tərəfləri də var. Çox geniş şəkildə xəstəliklər üçün yəni tətbiq etmək olar. Daha çox daxili orqanlardır. Beyin üçün çox önəmlidir. Beyin içindəki olan sıxıntılar, damarların daralması var, genişlənməsi var. Fərqli beynin zərər görmüş nöqtələri var. Onkoloji xəstələrdirmi, ondan sonra vərəm xəstəliyidirmi, başqa bu yoxucu xəstəliklərdirmi, bunlara məsləhət görünmür. Belə bir misal var. Yaxşı fikirləşək ki, yaxşı olsun. Ona görə də təbiətə, insanlara pozitiv enerjinizi ötürməklə özümüz də onlardan qəbul etdiyimiz bioenerjidən faydalana bilərik. Cəmilə Hacızadə, ATV Səhər. Bu dəfə istedadlı sanda ətirli sabunlar bişirən Günay Mahmudova ilə tanış olacaqsınız. Bəli, davam edirik. Sürücülərin işlərini asanlaşdırmaq məqsədi ilə Baş Dövlət Yol Polis İdarəsinin müayinə mərkəzinin qaynar xətti yaradılıb. Bunu ATV Səhər açıqlamasında qurumun müfəttişi Kamal Əhmədli deyib. Baş Dövlət Yol Polis İdarəsinin müayinə mərkəzinin qaynar xətti yaranmışdır ki, 012-511-0840 nömrəli. Bu, həmin qaynar xəttin yaranmasının məqsədi sürücülərin tam rahat şəkildə nəqliyyat vasitələrini texniki baxışına təqdim etmələri və nəqliyyat vasitələrinin üzərində olan ümumi cərimələrlə bağlı müəyyən məlumatlar alınması məqsədilə yaranmışdır ki, hal-hazırda da həmin qaynar xətt bayram və istirahat günləri daxil olmaqla səhər saat 08:00-dan axşam saat 18:00-a qədər fəaliyyət göstərir. Bakıda keçiriləcək futbol üzrə Avropa çempionatında iştirak etmək istəyən azərkeşlər hansı qaydalara əməl etməlidirlər? Futbol sevərlərin böyük həyəcanla gözlədiyi Avro 2020, daha doğrusu 2021-in başlayacağı tarix hər kəsə məlumdur. Pandemiya səbəbindən bir il təxirə salınan mötəbər turnirlə bağlı digər narahat edici məqam isə azərkeşlərin stadiona buraxılmaması məsələsi idi. Lakin bu da artıq həllini tapdı.
UEFA pandemiya dövründə keçirilən yarışlarda azərkeşlərin stadionlara buraxılması ilə bağlı məhdudiyyəti ləğv edib. Bu isə o deməkdir ki, futbol sevərlərin gözünü yolda qoyan futbol üzrə Avropa çempionatını birbaşa arenadan izləmək mümkün olacaq. Stadiona buraxılacaq azərkeşlərin sayına gəldikdə isə UEFA bunu ev sahibi ölkələrin öhdəsinə buraxıb. Aparılmış müzakirələrdən sonra belə bir ortaq mərkəzə gəlindi ki, Avro 2020'nin Bakıda keçiriləcək 4 oyununda Bakı Olimpiya Stadionunun ümumi azarkeş tutumunun 50% qədər azarkeşin oyunlarda iştirakına icazə verilsin. Üstəlik bu qərar təkcə yerli azarkeşlər üçün deyil, eyni zamanda o komandalar ki, Bakıdakı oyunlarda iştirak edəcək, mübarizə aparacaq, həmin ölkələri təmsil edən azarkeşlərə də şamil olunacaq. Bunun üçün azarkeşlərdən koronavirus testinin mənfi olduğunu sübut edən sənəd və oyunun bileti tələb olunacaq. Lakin bu qaydalar heç də bütün şəhərlərdə keçiriləcək oyunlara şamil olunmur. Məsələn, Bakı ilə yanaşı, Sankt-Peterburq və Buxarest şəhərlərindəki oyunları izləyəcək azarkeşlər də müəyyən qadağalardan azad olunacaqlar. Digər təşkilatçı ölkələr isə karantin qaydalarına tam əməl edəcəklər. Firuz Abdullah Avropa çempionatı üçün biletlərin nə vaxt satışa çıxarılacağını da deyib. Bilet satışı ilə bağlı vəziyyət belədir ki, mayın 15-dən etibarən bərpa olunacaq bilet satışı belə nəzərdə tutulub və digər nüanslar, digər prosedur qaydalar qarşıdakı həftələrdə bilet satışının bərpa olunacağı tarixə az qalmış ətraflı şəkildə ictimaiyyətə bildiriləcək. Bundan başqa əcnəbi azarkeşlərinin ölkəyə daha rahat gediş-gəlişini təmin etmək üçün viza rejiminin sadələşdiriləcəyi də istisna deyil. Qeyd edək ki, futbol üzrə Avropa çempionatı 11 iyun-11 iyul tarixlərində keçiriləcək. Təqvimə əsasən Bakı Olimpiya stadionu 4 qarşılaşmaya ev sahibliyi edəcək. A qrupunda yer alan Türkiyə millisi Wales və İsveçrəyə qarşı oyunları İsveçrə-Wales habelə 1/4 final oyunlarından biri Bakıda keçiriləcək. Bəxtiyar Məcidli, Elçin Hacıyev, ATV Səhər. Əziz ATV Səhər izləyiciləri, verilişimizi elə əvvəldən izləmişsinizsə, sualımız haqqında məlumatınız var deyə düşünürəm. Amma yenə də bizə yeni qoşulan tamaşaçılarımız üçün təkrarlamaq istəyirəm günün sualını. Günün sualı hər birinizin sevdiyi həm bayramlarda, həm də adi günlərdə süfrəmizi bəzəyən salatla bağlıdır. Düşünürəm, çox sevirsinizsə, yəqin ki, onun əsl adını da bilmiş olarsınız. Amma bilməyənlər də yəqin ki, var bu böyük sevgidən, sevgiyə baxmayaraq. Odur ki, mən sualımızı bir daha təkrarlamaq istəyirəm. Bu, paytaxt salatı ilə bağlıdır. Çox sevdiyimiz paytaxt salatının əsl adı nədir? Biz sizə bu sualı ünvanlayırıq və sualın düzgün cavabını səsləndirən izləyicimiz, bir izləyicimizi seçəcəyik və həmin izləyici bugün bizdən Blackstar Burger'dən möhtəşəm burger əldə etmiş olacaq. Odur ki, aktiv olun, ATV.səhər Instagram səhifəsi və ATV Səhər Facebook səhifəsində paylaşdığımız sualımızla bağlı mən sizə müraciət etmişəm. Həmin postun şərh bölməsində mütləq şəkildə düzgün cavablarınızı göndərin və bizdən hədiyəni əldə etmiş olun. Hazırda isə ATV Səhərdə musiqi sevərlərə gözəl bir musiqi təqdim edəcəyik, daha sonra studiyamızda olacaq. Sabahını ATV Səhərlə açan dəyərli izləyicilərimiz, bir daha sabahınız xeyirli, uğurlu olsun. Bizi izləməyə davam edin. Birazdan musiqili qonaqlarımız da studiyamızda olacaq. Amma hazırda başqa bir mövzunu təqdim etmək istəyirəm. Biz hər zaman sizə qeyri-adi maraqlı mövzular təqdim etmək istəyirik. Bu dəfə də istedadlı insanları axtarıb tapmışıq. Onların əl işləri ilə sizi tanış edəcəyik. Çox yaradıcı ruhlu, istedadlı bir xanım, istedadlı sanın qonağıdır bugün. Uzun illərdir yaradıcılıqla məşğul olan Günay Mahmudovanın əl işlərini izlədikdə ilk ağlınıza gələn film bizim Cəbiş müəllim filminin baş qəhrəmanı olacaq. Əməkdaşımız Asuman Ağasiyeva bu dəfə də bizi çox maraqlı əl işləri ilə tanış edəcək. Bakı şəhərində doğulmuşam, ixtisasca musiqi müəlliməsiyəm, ancaq əl işlərini hazırlamağı daha çox sevirəm. Uşaqlıqdan həvəsim var, rəsimlərə, əl işlərinə, keramika ilə qab bəzəlməklərini çox meyilli idim.
və illərlə bu işlə məşğul oluram. İlk işlərimdə rəsimdən parça üzərində rəsimlər çəkirdim və onu iynə sapla doldurmalarla doldururdum və çox gözəl əsərlər yaradırdım. Ancaq bir müddətdən sonra artıq keramika qablara həvəs oyandı. Və dekorativ dekor sabunlar, kəsmə sabunlar və şamlardan ibarət olan əl işlərim də var. Sabunlar təbii üsulla hazırlanılır, təbii yağlardan, bitki yağlarından, təbii qoxulardan, təbii boyalardan istifadə olunur. Bu sabunlarımız dekor sabunlardır. Şəffaf sabunlar da əlavə olunub. Altdığı, yəni boyalı sabun və fərqli formalarda doğranılıb və üzərinə şəffaf sabun əlavə edilib. Belə sabunlar da hazırlamışam. Hamam aksesuarı deyək. Çox gözəl qoxusu var. Qabların özünü də özüm hazırlayıram. Əvvəlcədən sodium maddəsinin qramını çəkirik. 140 qram olmalıdır. 380 qram su. 100 suya sodium əlavə ediləndə istilik prosesi əmələ gəlir, reaksiya gedir və kar 99 dərəcədə istiliyə əmələ gələcək. Yəni özünüz gördünüz buzla əlavə edilmiş su artıq 99 dərəcə istilikdədir. Yəni heç bir istiliyin üzərinə qoyulmadan soyuq buz əlavə edilmiş soyuq suya bu sodium qatılır və 99 dərəcə temperaturda isinmə prosesi artıq heç əl vurulası qədər deyil, o qədər istidir. Yağların tərkibində kokos yağları, kakao bitər, zeytun yağı, indi glitrin də əlavə edəcəm. Hər ikisinin 45 dərəcədə temperaturda bir yerdə əlavəsi olacaq. Üzərinə glitrini əlavə edirəm. Glitrin də bildiyimiz kimi dəriyə yumşaqlıq bəxş edir. Sabunlaşma prosesinə başlayıram. Sodiumun dərəcəsi artıq istədiyimiz dərəcədədir. Arqan yağı da əlavə edirəm. Təmiz Mərakeş arqanıdır. 30 qramdır. Çırpıcı ilə bütün yağları qarışdırıram. Üzərinə yavaş-yavaş, bir dəfəlik yox, çox az-az əlavə etməliyəm. Artıq dönüşünü hiss edəcəksiniz, rəng dəyişəcək. Demək olar ki, artıq yavaş-yavaş qatlaşmaq üzrədir. İstədiyimiz ətirdə təbii yağlar əlavə edirik. Mən çiçək qoxusu istəyəcəm. 20 damcı əlavə etsək bəs edər bizə. Qida boyalarından istifadə edirəm. Yəni bildiyimiz şirniyyatlara qatdığımız qida boyalarıdır. Artıq sondu. Dizayn verdikdən sonra
bir 10-15 dəqiqə bərkməsini gözləyəcəyik. Bərkiyəndən sonra qaşıqla istədiyimiz modeldə, yəni dizayn vermək olur və gül quruları ilə bəzədiləcək. Bir gündən sonra bu qabdan çıxarılır və kəsim işləri olacaq. Bu qaba qoyulub, sabunlar ölçülərlə kəsilir və 3 həftə ərzində qurudulmağa qoyulur. Bəli, dəyərli izləyicilərimiz, Anar Yusuf bugün studiyamızdadır və tək deyildi, əlbəttə ki, qardaşı Yaşar Yusuf da bugün bizimlədir. Xoş gəlmişsiniz, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun, xoş gəldik. Möhtəşəm ifadədir, onu deyim. İndi biz bu haqda danışacaq, yeni bir ifadədir, deyil mi? Buyursan da əyləş, söhbətə başlayaq. Bir ailədə iki musiqiçinin olmağı, yəqin ki, o ailədə hər gün pozitiv əhval var, ya da bayram var desəm, yanılmaram yəqin ki. Başqa var musiqiçi ailədə sizə? Salamlayıram mən də sizə, sabahınız xeyir olsun əziz dostlar. Efirdən bizi izləyən hər kəs salamlayıram, sabahınız xeyir olsun. Bəli, Anarla mən, biz ki, artıq neçə illərdir, yəni bu işi görürük, musiqiçi və necə deyim, ciddi profesional musiqidə məşğuluq. Başqa hələ ki, elə bir ardı gəlmir, yəni elə bir şey yoxdur. Amma təbii ki, necə deyim, evdə, ailədə istedad desəm hamı da var, yəni yanılmaram. Çünki mənim oğlumda da var, həm oxuyur, həm necə deyim, yəni istedadlı uşaqdır. Valideynlərimdə də musiqi duyumu yaxşıdır, hiss edirəm ki, yəni nəsə oxunsun, nəsə geçsin, mamam misal üçün sırası deyər ki, bu səhv oxudur, filan şey, diz oxumadın, filan şey, əyəl oldu. Yəni bu şeyləri baxıram ki, yəni, düzünə də deyil. Odur ki, yəni hələ ki biz də davam edirik. İnşallah gələcəkdə görək arxası necə olacaq, yəni arxası. İstəyərsiniz oğlunuz da olsun bu sənətdə? Yaxşı olacaqsa olsun əlbəttə, yaxşı olacaqsa. Əgər necə deyim, ümumiyyətlə hər bir işi düşünürəm ki, bir mənalı şəkildə davam etdirmək istəyirsə profesional şəkildə. Yox, bu da olsun, o da olsun, o da olsun, onda biraz qarışır. Bir dənə işim olsun, hə. Əsas işim olsun, hə. Yəni o davam edəcək, uğurlu olacaqsa niyə də yox. Çünki hərdən deyirlər musiqi biraz belə dırnaq arası baxırlar musiqiçi, bu iş görənlərə və yaxud da nə bilim, o nə peşədir, o filan şey. Əslində, ən böyük mədəniyyət belə buradan başlayır, ən böyük. Valla musiqiçilərimiz çox gözəl insanlar, çox gözəl qəlbləri olan, çox həssas, çox necə deyim. Əslində, musiqi zövqünə görə biz insani keyfiyyətləri də dəyərləndirə bilərik, düzdürmə? Əlbəttə. Yəni, musiqi sizinə qeyd elədiniz kimi böyük bir mədəniyyətdir və keyfiyyətli musiqiyə də qulaq asmaq, dinləmək olduqca vacibdir. Elə Anarın ifa elədiyi mahnı kimi, istəyərdim bu haqda danışasınız biraz. Salamlayıram mənim kitabədə sizi və bütün tamaşaçıları, bizi baxan tamaşaçıları. Sabahınız xeyir olsun. Bu ifa, deməli, musiqisi mənə və dostumuz Rasim var, Əskərov ona aid. Bir layihədir, filmdir, serialdır. Ümumiyyətcə, yəni o serialın bəstəkarı mənəm. Orada bütün musiqilər mənə aiddir. Bu da oradan bir musiqidir. İstədim, yəni belə görüntülü təqdim eləyəm. Görüntülər xarici bir ölkədə idi, bununla bağlı istəyədim. Yəni, bu yaxınlarda baxmayaraq ki, pandemiya dövrüdür. Onu da qeyd edəyim ki, pandemiya dövründə çox sənətçilər, yəni musiqidən biraz kənarlaşa da bildilər. Bütün sahələrdə bu oldu, amma musiqiçilər musiqisiz qalarsa, təbii ki, onlar ruhdan düşə bilər. Amma sizdə bunu mən müşahidə etmədim bu dövrdə, elə hazırda da etmirəm və bunu necə bacardısa, bunu burdan özünüz desəz, səsləndirsəz, tamaşaçılarımız da izləyər. Həm musiqiçilər, həm də ki, elə hər bir insan təbii ki, örnək olar. Bu, önəmlidir bu günlərdə təbii ki, hər birimizə.
Yaşar, buyur. Anar qeyd elədi, bax gördüyünüz mahnı falan soundtrack, yəni filmin, serialın musiqilərindən ibarət, yəni daha başqa musiqilər də var və onun klipi də dediyi kimi, siz dediyiniz kimi xarici ölkədə Almanya'da, elə mi? Hə. Və bu iş haçan inşallah olacaq YouTube-da tamaşaçılar üçün də? İnşallah düşünürük bir neçə gün ərzində YouTube-a yerləşdirməyi. Teaserini artıq siz yayımladınız. Bəli, yayımladıq. Belə, yəni Almanya'dan sizin də sual verdiniz. O necə sənətdir? Əslində mən bir neçə müddətdə oradaydım Almanya'da. Orada bir production'la bir işbirliyimiz var. Sadəcə olaraq indi bu pandemiya ilə əlaqəli olaraq bəzi işləri görə bilmədik. Hər yerdə durğunluq, necə ki Bakıda, Azərbaycanda, orada da eyni vəziyyətdir. Ona görə düşündüm, qayıdım və bu vəziyyət düzələndən sonra yenə inşallah gedəcəm Allahın köməkliyi ilə ora. Bəli, təmsil etməyə. Necədir orada münasibət milli musiqimizə? Əladır, valla. Açıq, yəni bu görüntülər biz çəkəndə orada əslində arxa planda çoxlu sayda insanlar var orada. Bu Rostov şəhəri Varnamindi adlanan bir yerdir ora. Turistik bir yerdir. Orada turistlər daha çox olur. Və İnanın, hər ifanı eləyəndən sonra alqışlayırdılar, yəni maraqlı yayırdı, çəkirdilər, maraqlanırdılar ki, bu nə alətdir, haranın alətidir. Mən də belə məmuniyyətlə təqdim eləyirdim təxrindən ki, Azərbaycanın milli musiqi alətidir bu. Yəni belə... Səmimi danışaq da, bizim milli musiqimiz doğrudan da çox zəngindir, bu hər kəsə məlumdur. Amma məsəl üçün kəmançı yetər qədər tanınırmı xaricdə? Səmimi desək, yetər qədər desəm ki, Avropada tanınır, tanınmır. Amma son vaxtlar əvvələ nisbətən daha çox tanınır. Çünki solo ifaçılar istər bizdən, istər xarici ifaçılar var ki, kəmançı ifa edirlər. Onlar tanıtmağa çalışırıq, yəni. Onlar da nəsə iş görür. Çalışmaq lazımdır ki, tanıdaq əslində. Niyə görə də tanınmasın? Çünki bu, məli gəri skripkadan geri qalan bir alət deyil. Yəni, orada ifa olunan bütün xarici musiqlər olsun, xarici bəstəkarların əsərləri olsun, eyni şəkildə burada ifa eləmək olur. Ona görə düşünürəm ki, bu lazımdır. Bizim adımızdır da, yəni Azərbaycanın adıdır. Və bunun üçün də mən çox istəyərəm dəstək olsun. Yəni, həm efirlərimiz tərəfindən, həm hər tərəfli. Yəni, özümüz üçün edirik. Nə ediriksə biz, özümüz üçün edirik. Yəni, borcumuzdur bizim. Mən musiqiçi olaraq kəmançanı təbliğ eləmək mənim borcumdursa, yəni, dəstək olmaq da, qurumların borcudur mənə gəlir. Yəni, bunu etmək gücbirlikdədir. Mən sizə tamamilə razıyam. Yaşar, son zamanlar fəaliyyətinizdə hansı yenilikləri var yaradıcınızda? Bax, bayaqları birini qoyub birinə keçirik əslində. Bayaq sual verdiniz ki, necə olur ki, bu pandemi dövründə durğunluq olmur, işləyirsiniz, musiqi dayanmır. Musiqi, ümumiyyətlə, musiqi elə bir şeydir ki, bayaq dediyim kimi, bizim əsas işimizdir. Təbii ki, başqa işlər də görsək də, neynəsək də, musiqi bizim əsas, necə deyim, nəfəsimizdir, canımızdır, musiqimizdir, bu bir mənalı şəkildə olmasa olmur. Belə bir şey vardır, olmazsa olmaz, türklərdə deyilir. Odur ki, musiqisiz də, musiqi olmasa olmur. Bir də mən ümumiyyətlə öyrəşmişəm ki, ananın özü də, baxın, Azərbaycanda olmadı artıq bir neçə aydır, indi yeni gəlib. Orada da o işi görür, orada da çəkir, orada da nə bilir. Mən də Bakıda həmçinin, mənim başqa xarici ölkələrə gedəndə və çalışıram, dəyərləndirəm, orada nəsə olsun, Bakıda olanda, Bakıda. Yəni, bu işimiz olduğu üçün bir də tamaşaçı, mən düşünürəm ki, bu dövrdə evdə qallar oldu, oturduq, çox şeylər düşündük, fikirləşdik. İnsanların da vaxtı çox oldu, otursun evdə düşünməyə, nəyəsə dinləməyə, gözləyir axı insanlar. Yaşar yaradıcılığını, anarın yaradıcılığını dinləyən, sevən, baxan hər kəs ən azından, necə deyim, YouTube-dan mı, efirdən mi gözləyir, tamaşaçılar gözləyir ki, niyə yeni bir şey olmayanda da deyirlər. Ona görə çalışıram ki, mən, əslində mən biraz o sənətçilərdənəm ki, iki aydan bir heç olmasa bir mahnı çıxardım. Tez-tez də düşünürəm, lazım deyil, ayda iki dənə mahnı çıxartmanın heç bir mənası yoxdur. Ən axsus da bu zamanədə. Amma iki ayda bir normal, yaxşı bir iş göstərmək mütləqdir. Yəni, bir musiqiçinin borcudur. Biz elə istəyərdik sizdən hazırda ifanı. Gəlsin, bir gözə alaq. Daha sonra yenə söhbətimiz davam edəcək, əlbəttə ki.
olmasan, yüreğime dolmasan, gözünden sevince geri o bilmez. Her adım gelende üzüm gülmese, orada sevgiden söz o bilmez. Ama sen beni Bəli, dəyərli izləyicilərimiz, ATV Səhərdə hazırda qısa bir fasilə olacaq. Daha sonra yenidən həm söhbət edəcəyik, həm də ki, ifaları dinləyəcəyik. Mən bildiyimə görə var idi. Amma çox... Yoxsa yox idi. Çox, yoxsa yox idi, bəlkə də yox idi. Amma istəyərdik tez-tez sizin birlikdə ifalarınızı. İnşallah, açıq deyim ki, deməli, hər dəfə bu vaxtda düşünürük, nəsə planlayıb yenəməyə çalışırıq, ya mənim işlərim olur, ya anarın nəsə başqa zapislər olur, ya Bakıda olunur, nəsə əmələ gəlmir. Yəni, bir, amma olub, misal üçün, mənim hansısa bir mahnımda, hansısa yox, bir neçə mahnılarında anarı ifa edib. Misal üçün, yan oxumuşam, bax, orada da var, nə bilim, Ədələ Şükürovun İtirdim. İtirdim mahnısında da mənə O biraz duet oxşuyur. Hə, o biraz duet oxşuyur. Sadəcə onu oxuyacaqdıq. Biraz çox həzin, çox lirik olduğu üçün sabah-sabah oxumadıq. Amma inşallah sırf, yəni, proyekt olaraq bir şey düşünmüşük ki... Yaxşı, o proyektin başlanıcı bəlkə bu studiyadan elə olsun. Ola bilər, ola bilər. Biz canlı istəyərdik səhər. Canlı, hə, heyfdir canlı oxumaqlar. Odur ki, canlı ifanın da oradan da yeri başqadır. Canlı ifanın canlı musiqi təbii ki, başqa. Hərdən illəri səhər-səhərdir oxuya bilmək, amma bunun heç bir aidiyyət yoxdur bizə. İndi bir şey, qısa bir şey oxuyaraq birlikdə. Expront. Mənə burada səsim gedir də, hə? Getdi. Sənin eşqin məni gətiribdir ilə Necə aşiq olur bülbülə gülə Sənin eşqin məni gətiribdir ilə Necə aşiq olum bülbülə gülə Həsrət çəkdim, səni sevdim, könül verdim mən Həsrət çəkdim, səni sevdim Könül verdim, mən belə bir gözələm, ömrümü təzələm, şeyrə qəzələm. Könül verdim, şeyrə qəzələm, belə bir gözələm, ömrümü təzələm, şeyrə qəzələm. Könül verdim şeyrə qəzələ Alqışlayıram sizi də oradan da Möhtəşəm idi, çox sağ olun Pandemiya vaxtında da təbii ki konsertlər də artıq yoxdur Və müğənni də özünü belə deyək yüksəkdə hiss etməsi üçün səhnə önəmlidir Heç nə, yəqin ki sizin üstə də belədir, səhnənin yerinə heç nə vermir Ümumiyyətlə, bu
bu zamanda biraz böyle şey kimi çıkmasın, necə deyim, gileyi güzel kimi çıkmasın ama evet. Olan fakt danışmak lazımdır. Niyeyse yani en çok biraz da necə deyim, ziyan bize deydi. İşler dayandı, sahneler falanlar, konsertler tabii ki bu yaranmış mevcut vaziyetten dolayı yoktursa yoktu yani. Odur ki gözlüyürüz ama elbette necə deyim, o darıxmışıq. Tabii ki, sahne için, oxumaq için, insanlarla, insanlarla o canlı ses başka şeydi. Her defa olurdu, her defa necə deyim, en azı toylardan olsun, tedbirlerden olsun, konsert programlarından olsun. Yani insanlarla canlı ünsiyyət tamamıyla başqadır. Belə programlar tam başka bir şeydi. Ama hazırda konsertlerin yerini sosial şöbəkələr alıb desək, yanılmarıq. YouTube'u deyək, sənətçilər orada. Ama biraz balans pozulur. Ümumiyyətlə, YouTube'du, Instagram'du. Burada oxunulan, verilən konsertlerdir. İndi də olur, misal üçün, Instagram'da konsert. Ne bileyim, canlı yayım açdın, oxudun falan filan. Ama onunla, yenə deyirəm, tamışaçıyla sənin ortanda bir efir mi, bir sərhət mi, bir nəsə, açıq görünən üşüşə də olsa, varsa orada artık o deyil. Ümumiyyətcə bu konsert, canlı konsert, hansı ki salonlarda olan konsertdən söhbət edirəm. Respublika sarayı olsun, Hədəliyev sarayı, yəni digər saraylar olsun, bunlar tamam fərqlidir. Çünki canlı ifa olur, cəmaat, insanlar salonda oturur və istər-istəməz bir-birinə enerji götürürsən. Enerji, bəli. Sən onlara, onlar sənə, o tamam fərqli bir şeydir. Amma monitor Yaşar demiş, monitor arxasında o... Yəni, o effekti vermir. Yəni, bəli, bir de ki, sosial şəbəkələr əslində sədamızı bütün dünyaya çatdırmaq üçün çox rahat bir vasitədir. Sürətli çatdırır. Amma keyfiyyətsiz musiqini də sürətli çatdırır. Keyfiyyətsiz musiqidən danışmayaq, keyfiyyətsiz işlərdən danışmayaq. Hər dəfə ümumiyyətlə, bax, görün nə gözəldir. Danışırıq gözəl musiqidən, gözəl şeylərdən, mahnılara, əməyə, musiqiyə sərf olunan əməkdən. Amma keyfiyyətsiz musiqi baş alıb gedir. O, olar, bir dənə alaqot olar, yaylar qədər baxmazsa, bax, elə bir vəziyyətdir. Ona görə heç onun o tərəfdən, onu danışmaq istəmirəm. Çünki... Mən fikirləşirəm, yəni bunun da bir dövrü var, bir müddəti var. Nə vaxtsa inşallah bu da aradan qalxar. Amma bunun üçün profesional musiqiçilərin də üzərinə hər hansı bir məsuliyyət düşmürmə. Bəzən çəkilirlər kənara. Yəni, mən trenddə olmaq istəmirəm, çünki trenddə başqa bir ifalardır, keyfiyyətsizdir. Bəs meydanı keyfiyyətsiz musiqiyyə bıraxmış. Bu meydan, yəni bu musiqiçilər heç vaxt trendə düşməz. Yəni bu qaydadır. Bu, yəni bu mümkün deyil. Bu qaydanı qəbul etmək lazım deyil. Dəyişmək yəni, lazımdır. Dəyişmək lazımdır, amma bir şey də var da. O tamaşaçı. Tamaşaçı, əziz tamaşaçı. O musiqilərə dinlənilməz. O musiqilərə qulaq asılmaz. O maşında o gün bir yerdə deyirlər, dedik, bahalı maşınlardan elə səslər gəlir, elə musiqilər, ucuz musiqilər gəlir ki, yəni, nə bilim, insanların zövq deyə bir şey var, zövq də körlanıb. Təbii ki, hamıda deyil, abi, o çox yaxşı. Bir də belə bir hilə var ki, orada hər kəs onu dinləmək üçün etmir, yayılır sədası, açım görüm necə bir mahnıdır deyirsən, amma izləyici sayı artır, bu da adını keyfiyyətli musiqi deyə demək olmaz. Amma bir şey var, yəni, bəyənənlər də çoxdur da, yəni, çox bu faktdır ki, bu bəyənənlər, dinləyənlər çoxdur, əgər bir dəfə qulağı sipən söndürsə, başqa. Amma bir adam ki, onun maşınında dinləyirsə, deməli, onu sevir də. Əlbəttək, bu böyük bir fəaliyyət. Anar həm də pedagoji fəaliyyətlə məşğuldur. Hazırda ki, davam edir. Bəli, bəli, davam edir. Necədir tələbələriniz? Necədir maraq milli musiqiyə, kəmançaya? Yaxşıdır. Yəni, əvvəlki illərə nisbətən daha yaxşıdır. Mən Asif Zeynallı Adına Musiq Kollecində artıq 10 ilə yaxında işləyirəm. Orada pedagoji fəaliyyət göstərirəm. Yeri gəlmiş, yəni elə bizim rəhbərliyi də salamlayıram, Nazim müəllimi. Yaxşıdır, indi son illərə nisbətən daha tələbat var, amma necə deyim, əvvəlki illərə nisbətən orada bizim vaxtımızda məsəl üçün olan musiqiçilər, yetişən musiqiçilər indi yetişmir. Baxırsan, daha bilmirəm nədəndirsə, həvəsdir, ya nədirsə, əvvəlki kimi deyil o, amma gələnlər çoxdur, istəyənlər çoxdur, öyrənmək istəyənlər çoxdur. Yəni var, bu da indi inşallah ümid edirik ki, daha yaxşı
nəticələrə gəlib çıxardılar. Anar özü də uşaqlıqdan başlayıb. Bir dəfə söhbət etmişdik Anarla bu barədə. Dedi ki, mən əslində birinci dəfə kamançanı öyrənməyə kamançı əlində ağlayaraq getmişdim. Bəli, bəli, necə yadınızda qalar? Və illərdir deyir ki, kamançanı yanından ayırmıram. Bəzən insanlar olur, deyir ki, mütləq maraq olmalıdır ki, hansısa bir sənətə başlayasın, amma ağlaya-ağlaya gedən insan hazırda o kamançanı dünyada təbliğ edirsə, bu barədə istəyərdim danışasın. Əslində elə olub, yəni uşaq vaxtı biz Yaşar ilk dəfə getdi musiqi məktəbinə. Mən də sonra kamançanı gördüm, nəsə bilmirəm, mənə daha yaxın oldu onun səsi, kamançanın səsi mənə daha yaxın özümə hiss elədim səsini və gedəndə evdə dedim ki, təkid elədim mən getməliyəm musiqi məktəbinə və kamança istəyirəm. Elə-elə evdə qoymurdular, deyirlər, yox, sən daha bir nəfər bəsdir, qardaşın gedir. Amma mən ağlaya-ağlaya getdim və gülə-gülə davam edirik, görəyin olacaq, inşallah yaxşı olar, ümid edirəm. Bir də ki, biz danışırıq keyfiyyətli musiqidən, oradan da xarici ölkələrdə, elə qardaş Türkiyədə də bu belədir. Production-lar, sənətçini, hər bir işini, yəni albom çıxaracaqsa, sənətçiyə sadəcə musiqini ifa etmək, onun keyfiyyətinə baxmaq qalır. Bizdə isə sənətçilər doğrudan da böyük əziyyət çəkirlər. Bizdə niyə yoxdur elə? Niyə bizi danışdırırsınız? Niyə bizi danışdırırsınız bu şeyləri məcbur edirsiniz? Valla, bizdə o şey inkişaf eləməyib, o məktəb inkişaf eləməyib. Yəni, açıq etiraf edəyim. Tamamilə düz qeyd elədik ki, yaxın Türkiyədə, Rusiyada bir musiqiçi, musiqisi ilə və saat 9-dan 10-a kimi ATV telekanalında olacağını düşünür. Və salam, başqa şey yoxdur. Bizdə amma elə şeylər bizdə bir çətindir. Efirdə danışırsan, nə biləyim, geyindiyin geyimi də özün gedir, tapırsan, falan, şifinə. Orada hər şeylə məşğul olan insanlar var. Bir musiqiçinin, bir müğənninin, bir aparıcının hətta geyimi gəlir. Hansı saatda harada olacağı bir həftə öncədən proqramlaşdırılır. Başqa, misal üçün, ölkələrdə, kanallarda da olmuşaq. Yəni, biraz orada tamam başqa struktura var. Bizdə o yoxdur, təəssüf ki. Bizdə hərdən dillər prodüser. Bizdə maksimum prodüserlə çalışmaq. Maksimum prodüserlə, yaxşı prodüserlə çalışarsan, yaxşı prodüserlarımız barmaq sayı qədər var, bir neçə. Və bitdi, getdi. Yəni, hərdən oraya aldanmayın. Yəni, insanın yanında 5 nəfər adam gəlir, onu aldanmayın. Yəni, o 5 nəfər heç bir işinə görmür. Sadəcə olaraq görüntü falan filan. Amma yaxşı iş görənlər də var, azda mı var? Yəni, dediyim ki, barmaq sayı qədər tanıyırıq ki, filan kəs filan işi görür, filan kəs filan işdə daha yaxşıdır, özün müğənnisini verir qabağa. Amma o, mən misal üçün, elə bu bir neçə gün öncə başqa proqramlarda da bu haqda danışırdıq. Biz Bakıda, misal üçün, onun mən şahidi oldum. Biz olduğumuz bir düyündə, ya Bakıda, ya misal üçün başqa dövlətlərə də gedirik, Moskva olsun, İzrail, hara olsa da, yəni getdiyimiz yerlərdə, orada biz gördük onu. Yəni, o tamam, bir müğənninin yanında, üzr istəyir, masajisti də gəlir, yəni. Oradan Bakıya gəlmişdi. Qeyd eləmək istəyirəm, hansı müğənni, çox tanınmış, populyar Türkiyədə ulduz dediyimiz müğənnidir. Prodüseri, axranası falan filan, yəni bir başqa strukturadır. Biz hələ bir az o şeydə çox geriyik. Və bizim sənətçilər yetəri qədər keyfiyyətli musiqi təqdim edənlər var və düşünürəm ki, o sistem olsa artıq onlar bütün dünya ülkələrində təbii ki, tanınarlar, daha rahat olar onlar. Amma güman edirəm ki, ümid edirəm ki, o şeylərə gəlib çıxacaq. O şeylərə gəlib çıxacaq. Artıq görürsünüz ki, musiqislərimizi, musiqimizi digər ölkələrdə dinlənilir, sevilir, müğənnilərimizi, musiqislərimizi tanıyırlar. Əvvəl, misal üçün, belə deyildi. İndi demək olar ki, Türkiyənin bizdə olan musiqiçilərdən, müğənnilərdən xəbəri var. Ora gedən zaman deyirlər, filan kəs var, filan şarkı var, filan. Yəni, bu uğurdu artıq. Bəli. Mən təşəkkür edirəm gəldiyiniz üçün. Təəssüf edirəm ki, efirimizin sonuna gəldik. Çox maraqlı söhbət edibəri. Təşəkkür edirəm sizə bu söhbət üçün də, ifalarınız üçün də. Bizim hər gün sualımız olur, tamaşaçılarımıza ünvanlayırıq. Günün qalibini elan eləmək istəyirəm. Sual ünvanlamışdıq ki, paytax salatının əsl adı nədir? Yəqin ki, bilirsiniz. Bilmirsinizsə, indi eşidəcəksiniz. Olivye salatı da əslində. Olivye salatıdır və qalibimizi elan Qulayevdir. Təbrik edirik sizi. Black Star Burger-dən burger əldə etdiniz. Yaxınlaşıb ATV kanalından götürə bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirik dəyərli izləyicilərimiz. Sabah yenidən görüşmək müdürlə deyirik və ayrılırıq sizdən. Sonda isə Yaşar Yusubdan sonuncu ifanı alacaq. Dinləyək.